teşekkür ederiz. Evet, çok güzel ha. Laf Türk güzel olurken Haydat Hanım bir güzel mahnıda ifadesi. Elhamdülillah dikkatle dinleyin. Sonra da Ferman Melih Erdoğan'a söz vereceğim. Bir güzel sevgi alacağım. Hamza Feyze bizi. Şimdi isteyelim. Değerimizi kendimize ortaya davet edelim. Bir alet. Menden hediye olarak. Müfayeden bunlar Donya. Ve isteyelim bütün çabalarımız, kaldığımız. Men ettiğim ifade rekşeyene. Oturmayalım. Ay hanımlar, ay gelinler, ay kızlarımız. Nail Hanım okuyacak. Rekse davet olunlar. O cümleden heyimizi kendimizi de Hale Hanım davet ediyor ahlısına. Buyurun. Sen varsan her yer huzur, huzur var.
Çox sağ olun, yaşasın qəbal yerimiz bir daha. Həməşə sizinlə doğrudan da fəxr edirəm. Çünki yaşadığım, doğulduğum bir yeri mən heç vaxt unutmuram, unutmayacağım. İnşallah gələcəkdə də görərsiniz. İnşallah, uğurlar arzulayırım. Çox sağ olun. Təşəkkürlər edirik, Nalə xanım. Təşəkkürlər edirik. Gündüzə, dəyərli gözəl qabaq, kəndinin gözəl insanları. Bizim fərman deyəcəm, mən bizim fərman Əliyevə söz verirəm. Bizə çıxmışam da mı? Allah ömür versin, amma şəhətlə verəcək. Gözəl sənəkarımız, gözəl əziz dostum, qardaşım. Fərman bugün bu gözəl toyumuzda bir gözəl ifaları ilə bizləri feyzab edəcək. Qardaş, yorulmayasın, səsin həmişə var olsun, bu elin olmanın dəyərli olsan, dəyərli kimi də həmişə ucalasan, gündən günə də ucalırsan, eşq olsun, Fərman Əliyev, eşq olsun, gəlsin mahnıları. Çox sağ olun, Musab əllim. Bu gözəl məclisdə bizi də yer ayırdığınız üçün təşəkkür edirəm. Sizə də evimizin adından xoş gəldiniz deyirəm. Həmişə doğma diyarımıza, istəkli günlərimizə, sevinçli günlərimizə şərik olmağa gələsiniz. Və bütün xalqımızla salamlayıram, qonaqlarımızla salamlayıram. Və bu gözəl şanlıq evini qrup ərsiyə gətirən xalqımızın istifadəsində verən xalq qardaşımızda iki qat təbrik edirəm. Həm sahibkar kimi, həm də bir ata kimi. Və burada gözəl mahnılar da oxundu. Və xüsusən vurğulayıram Nailə xanımı, sağ olsun. Daha da elimiz üçün, obamız üçün lazımı auditoriyalardan səsiz gəlsin. Var olasınız, fəxrimizsiniz. İbrahim qardaşlığı, ay, öpürəm, am oğlum, öpürəm. Gözünüz aydın olsun, gözünüz aydın olsun. Və bəyimizi gəlinimizdə ürəkdən təbrik edirik, xoşbəxt olasınız. Və İbrahim qardaşımız telefon açıb zəng gedir. Onu da salamlayırıq, onların da göz aydın olsun. Öpürəm, am oğlum, canın sağ olsun. Biz səni çox sevdik. Yaşa da İmran, yaşa, eşq olsun. Və mən gəlin içində elə çox uzadım, uzadım və bir mahnı oxuyadan. Çünki hələ... Buyur, qardaşım. Olan lazım deyir üstə. Və bu mahnı da bəy gəlini həsr edirik. Kaş ömürlərinin axırına qədər sevilsinlər, sevilsinlər, biz də fəxr edək. Sıral çəkər təlinə, kəmər bağlar belinə. Sıral çəkər təlinə, kəmər bağlar belinə. Xınaya xar əlinə, sonra köçər yar, yar, gəlin köçər yar. Sonra köçər yar, yar, gəlin köçər yar. Yayılsın toyun səsi, xoşbəxt olsun beləsi. Dua eder dedisi, dua eder abisi, sonra keser yar.
Allah'ın sesinin özünü görürsün. Bu evden obadan, bizim evden obadan. Her şey sesin gelsin, sesin gelsin, sesin gelsin böyle. Ben, Rasim Ali. Demeli burada bir Mahmut demişler, onu yerine getirerek sonra kalanlar sahne diyordu. Öyle mi? Kapalım benim. Gülüşler'in oğlanları bir Mahmut deyirler. O mahnını seslendirerek onu sevenler, onu isteyenler yakına duruşurlar. Sonrası biz kara sağlık diyeceğiz inşallah. Allah mübarek etsin. Böyük memnuniyetle, ben sipariş edilen kardeşlere çok sağ olun deyirəm. Ben de Hüseyin Ali, bizim yeni çıkan mahnımızdı. Gürcistan'ın oğlanları adlı mahnudur. Şimdi... Ben mədiklərimiz, elbette ki konaklarımız bile böyle memnuniyet ifa ederek, buyurun kardeşler. Ya gelir iki bir memnun isteyenler, eşk olsun. Hay maşallah. We'll be right back.
razılar olsun. Hər birinizə razıyam, Allah sizi sağlasın. Allah sizi müəllim. Fərman müəllim. Deyir ki, kiçikdən bir işə başlayan zaman böyükdən məsələ alsa yaxşıdır. Arxasız gedib arxası olmaz, gedib arxası olsa yaxşıdır. Berberlər həmaydı qovrağında, bir gözəl əmrləsə, öl qabağında. Bir gün ki açmadı, bahar çağında saralsa yaxşıdır, solsa yaxşıdır. Birer sərbət bizi çıxarmaz yoldan, bir tər götürmüşük qeyri qaldan, gümüşdən, qızıldan, dövlətdən, maldan. Valla, billa, bu dünyada kişinin, kişinin mərd adı qalsa yaxşıdır. Qabalın mərd oğulları, mərd qınları, hamınızın sağlığı olsun. Və Fərman müəllimdən elimin olanları bir mahnısını istədilər, buyursun, buyursun istədilər, xalq istədi. Elimin, elimin oğulları, gəlsin Fərman müəllim, buyursun. Nə güzel, budur toy, budur güzəli, geç qılsınlar bizə. Qardaş, mən nə edeyim, xalq istəyirlər. İstəyən günlərimiz olsun, biraz sənətkən istəmək lazım. Rasimi, bu güzel insanı sevmək olanlar. Hələ insanlarımız var, gözəl gözəl ifalar olacaq, ona da uğurlar hazırlayam. Əvvəlin isim, bir saniyə okudurlar, hələ oyun, cavanlar okusunlar. Come on!
Oynayacağız öpüyorum. Hadi hoş geldin. Yanma gel. Şimdi bir tane Gürcü Mağazı'nda okuyorum. Gürcü konaklarımız var. Onlara da hoş olalım. Uçak kırpılar bize yol verirsin. Ha?
Thank you.
insanlar. Yeni sözü Müsaade Hanım'a verir. Hanımlar devam edin. Müsaade Hanım, hanımlar devam edin. Olsun mu? Olsun! Demeden don demeliydim. Güzel, güzel. Müsaade Hanım'ın tabi sesinden hiçbir ses olabilmez. Doğrudan her bir muğam, her bir yol. Bundan ben hemşe fəhriyim. Ben atam muğam okuduğu için ben okumamışım. O da evlilerim ama sen okudun Elbasim Bey. Sözünüzü görüyoruz, sesinizi görüyoruz. Çok sağ olun. Her lazım size. Allah sizlere var etsin. Doğrudan da yaşasın Gürcistanımız, Qabar elimiz. Çok sağ olun Ersin. Çok sağ olun Müsaade Hanım. Hakikaten de bunun değerini her yerde bilmek lazımdır. Beni okuyan hiçbir yerde takılmaz. Evet. Adi bir sesdir. Çok sağ olun. Onlar size. Allah var olsun. Teşekkür ederim. Çok sağ olun. Herkiniz Qabarımızın fərqlisiniz. Allah sizi saklasın. Ya. Bir dakika müdaxil edin Musa Məllim. Bu gözəl balalarımız oxuyan vaxtı bu anla güclü alqış gəlir. Bu gözəl bacıları niyə alqışlamıza yaralar bacılar? Bunlar sizdən şimdi mi oxuyur? Allah sizi bağışlar, sağ olun, var olun. Səsinizə dəyməsin Allah, tərəvətdə durub həmişəm, var olun. Təşəkkür, mənə Fərhun Məllim. Bu üçü gün çox dəyərli bir gündür. Allah bu günün səbəbkarları bir daha Xatirə xanımı Əkrəm bəy bizi xoşmaq edəcək. Xatirə xanımın ünvanında ona çox doğmaq önəmli olan sinif yoldaşları var. Mənə bildirirlər ki, sinif yoldaşları biraz tələsib. Tələsibəsə daha yaxşı vardı. Növbəti sağımızda ev yol. Sinif yoldaşlarını salamlayıb, təbrik edir rəfiqələrini. Xatirə xanımı bura dəvət edirəm. Və kollektivi dəvət edirəm, mübarək olsun deyirəm. Hələ deyiləsi bir neçə gözəl-gözəl sağlıqlarımız var. Hamınıza uğurlar, gözəl-gözəl mənalı istirad arz edirəm. Sinif yollaşları bürsünlə yaxına. Hə, gəlirik mi? Gəlin, bacılarım, biz varım. Gəlin, yaxına gəlin. Yaxına durun bugün. Deyər ki, sizlərin də feyir dolarınızı işləyək, sümaylar üçün olsun. Görürəm ki, bu kollektivin gözəl bir hədiyəsi var. Xatirə xanım da versin bura bu gözəl hədiyəni. Sizlər üçün çox önəmli olan, doğma olan, elə hər işçilikdən başlayır. Dostluq, məhəbbət, sevgi. Elə deyilmi? Sevda mənim. Allah var versin. Maestro, maestro hədiyəni təqdim edirik. Ayıq olaq. Hədiyəni təqdim edirik. Bu gözlə kollektiv bir gözəl fırınlam gətirib. Allahcan salıdırsın. Sunanları üçün olsun. Dəhər bizdən alqışlar istəyirəm. Təsim də. Sunanları üçün olsun. Thank you.
Ölküm-ölküm, mən sağlara keçir, mənə baxan incimesin. Valla, mən də istəyirəm mənə buralara gəlin də. Can qurban olum, gəl balakanlara söz verim. Balakanlara söz verim, o ana mahnısıdır, onda oxular, onda da o gəlir. Olmaz mı? Sən deyilə balakandan gəlirsən də, mənim kimi. Bu iki gündən, əziz hürmətli qohumlar, qonaqlar, doğmalar, Balakan rağımızdan bu güzel Xəlil qardaşın ailəsinə çok güzel qonaq gəlir. Ay mənim gül Balakanımdan gəlmiş doğmalarım, qədəmləriniz mübarək olsun. Cəmal gəlib, Seyfullah müəllim gəlib, Nəzəqət xanım həyat yoldaşı İmranla gəlib və bu gözəl olan qaballı olmağına baxmayın. Balakanın süt əməkdaşıdır, propiskasıdır Balakandan. Mən bu gözəl dəli oğludur, ama Balakanlıdır bizim kimi. Ona da gözəl gözəl günlər arz edirəm. Sizləri salamlayıram, gözləriniz aydın olsun. Gəlişiniz həmişə toydun olsun, toydun üçün olsun. İkincidir, ikinci həm bir gəldik bir yerlə bu gözəl ailədə toy düğünlər keçirdik. Gözləriniz aydın olsun, hər şeylə yaxına böyle olsun, baxayın. Hər bir zəhmət olur. Güzel xeyir dolar bizim ilək. Biz de güzel sevişlerimizi görüşmek. Sonra da hilaf eden gelmiş olan qohumlar var. Onlara söz verecek inşallah. Allah mübarek eylesin. Allah mübarek eylesin. Hoşbaxt olsun. Hoşbaxt olsun. Rəyyənlərdən olsun. Hər birinizin axşamı xeyir olsun. Sonra sizə öz minnətdarımdan bilirəm. Bu gözəl bir səviyyəli məclisdə bizə söz verdinizə çox təşəkkür edirəm. Muzkan qardaşımıza da salamlayıram. Hər bir məclis səhəni salamlayıram. Sizin icazlarınızla 3 dəqiqə vaxtınız alacaq. Mən Xəlil Məmməd təbrik edirəm hansı maçlar xanımını və onların qudalarını təbrik edirəm. Bir əl çalın. Bir əl çalın. Məclisimizdə gəlin var bəyim. Bir əl çalın, məclisimizə gəlib-gəlib, bəy gəlib, bir araya da ana gəlib gözləyib. Bir anasa yola salıb, kövrəlib, qardaş, vazalı çalıb, səfi gəlsin uzaqda. Belə subaylarımıza qismət olsun bu toyda. Töy günüdür, rəhlərdə sevinç var. Rəqs eyləsin, sevinsinlər baralar, xoşbəxt olsun. Xoşbəxt olsun, sevinsinlər qudalar. Qonaq gəlib, hər obadan, hər soydan, qonaqlarımıza qismət olsun bu toyda. Töy günüdür. Küsürlər barışıb. Mən əziz mədisəhli, əziz müsəməllim, baxın, biz gəlinlər gözəlliklə yarışıb. Baxın, gəlin bəyə, bəy gəlinə yaraşıb. Gözəllər doymur bu qamətdən, bu boydan. Gözəllərimizə, Azərbaycan xalqımıza qismət olsun bu toydan. Ötüş taytay, ağ çaytay, abəy, durmadan yaşa, övrə payız gəlir evlən, qardaşım. Gəncliyi zoruna saxlamaq olmaz. Ürək qocalıqda sağlamaq olmaz. Vəfasız ömrə bir bağlamaq olmaz. Sənə də gərək ömürcün yoldaşı. Ömrə faiz gəlir evlən qardaşı. Həyatda hər şeyin acı çoxu var. Hər gölün bir yaşın baş sonası var. Bəyimizin taylarının üç balası var. Bəyimizə də gərək ömürcün yoldaşı. Ömrə faiz gəlir evlən qardaşı. Sevə-sevə qocalasız. Sevilə-sevilə qocalasız. Gözəl görməmişəm bu gözəl kimi. Gözəlliyin dildən dilə düşübdü. Necə olub bu yerlərə güzarın, oxuyan xanımlarımızın adı dildən dilə düşürdü. Nazlı yerişindən doymayı baxan, daş qoxulur mu səni evdən buraxan, gözlərinə baxanda evlənirsən, sanki gözlərim gölə düşürdü. Müsəməllim, bizim bu yerlərin baharı var, gözəli, göyçəyi, maralları var. İmran nişanlıdır, Balakəndə yarı var. Onlara gözü düşüb, seyli belə düşübdü. Sevə-sevə qocalar, sevilə-sevilə qocalar. Çox sağ olun. Eşk olsun, bir alqışlar. Əsin gəlsin alqışlar, eşk olsun. Görürsən, mən onları. İmranımız da, yenə hazır tamata da. Nə güzəl, nə güzəl. Mübarək olsun. Sizləri, Məcəqə xanım təbrikləri var. Mübarək olsun, deyirik. Dayıqı, səni də nəzər ağladı, sən də bizlərsən. Allah ömür versin. Allah ömür üçün ana mahnısını qalacaq. O da yoxdur ana mahnısız deyil. Yaşa, yaşa. Belə bir yerdə olsalar, mən sağlarım belə çoxdur. Hər görəm hamımızla. Bir sənsən bir mənim. Bu sevgilər həstətindən də ki aşıq.
Thank you.
Kaynatan saklanma ayrılamaz. Yüce Tanrı'nın karşı yerlere bırak. Yerlere bak.